Dekabr 19-da Prezident İlham Əliyev və xanımı Mehriban Əliyevə Şaxdağ qış-yay turizm kompleksində olublar. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyevə Pik Palace və Şaxdağ otellərinin açılış mərasimində iştirak ediblər. Dövlət başçısı və xanımı 5 ulduzlu Pik Palace otelində yaradılan şəraitlə tanış olublar. Paytaxtdan 230 km şimalda Şaxdağ turizm kompleksində yerləşən Pik Palace oteli dağların əzəmətli gözəlliyi ilə əhatə olunub və onun hər bir elementi məmnunluq doğurur. Prezident İlham Əliyev otelin fəxri qonaqlar kitabına ürək sözlərini yazdı. Otel yeni qurulan Paşa Hotels and Resorts şirkəti tərəfindən idarə olunur. Pik Palace geniş həcmli çarpayılar, rahat qonaq və iş güşələri, düşəmədən tavana qədər uzanan pəncərələr və fransız eyvanları ilə 167 geniş yataq otağı və lüks nömrələri qonaqlarına təqdim edir. Bütün qonaq otaqları müasir avadanlıqla təchiz edilib. Oteldəki restoranlar, barlar və istirahət güşələri dağlarda zövqlə nahar etmək üçün unikal vəhdət yaradır. Fitness xidmətlərinə idman zalı, saunalar və buxar otağı, qapalı üzgüçülük yovuzu və jacuzzi və regionda yeganə günəşlənmək üçün ərazisi olan açıq havada isidilən üzgüçülük yovuzu daxildir. Dəbdəbəli spa məkanında çalışan təcrübəli terapevtlər, müxtəlif aromaterapiya, masajlar və spa prosedurları o cümlədən kosmetik qulluq və müalicə təqdim edir. Sütunsuz hündür tavanlı, təbii gün işığı ilə işıqlanan Akasiya ziyafət zalı, ayaqüstü tədbir üçün 600-ə qədər və banket üslubunda 300-ədək qonağı yerləşdirmək iqtidarındadır. Sonra Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva yeni tikilən Şaxdağ otelinin açılış mərasimində də iştirak etdi. Dövlət başçısı Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyevə əvvəlcə 2013-cü ilin idman yekunlarına həsr olunan mərasimdə iştirak etdilər. Hər ilin sonunda idman yekunlarının müzakirə edildiyinin artıq ənənə hal aldığını deyən dövlət başçısı bu dəfəki görüşün Şaxdağda keçirilməsinin də ənənəyə çevriləcəyinə əminliyini ifadə etdi. Bugün burada 2-5 ulduzlu otelin açılışı münasibəti ilə təbriklərini çatdıran dövlətimizin başçısı qısa müddət ərzində Şaxdağın beynəlxalq turizm mərkəzinə çevrildiyini vurğuladı. Bununla bağlı görülən işlərdən danışan Prezident İlham Əliyev artıq 2 otelin tikintisinin başa çatması ilə yanaşı daha bir otelin inşasının yekunlaşmaqda olduğunu da diqqətə çatdırdı. Yəni bu kurortun yaradılması bir neçə məqsədi güdür. Qeyri-neft sektorunun inkişafı, turizmin inkişafı, ölkəmizi dünyada daha da dolğun şəkildə tanınmaq imkanları yaradır bu bizə. Azərbaycan vətəndaşları üçün çox gözəl şəraitin yaradılması. Çünki mən bilirəm ki, xizək idman növü Azərbaycanda populyarlaşır və bizim vətəndaşlarımız xarici ölkələrdə üst tuturlar. Artıq Azərbaycanda dünyanın ən yüksək standartlarına cavab verən gözəl bir yer vardır. 2013-cü ilin idman ilinin yekunlarından danışarkən Prezident İlham Əliyev qeyd etdi ki, bu il 2012-ci ildə Olimpiya oyunlarında qazanılan qələbələr davam edib. Azərbaycan idmançıları tələbələrin yay universiyadasında böyük uğurlara imza atıblar. Komanda hesabında 16 medal qazanaraq 15-ci yerə layiq görülüblər. Ümumiyyətlə, ölkə idmançıları bu il 780-dən çox medal qazanıblar. Onlardan 280-i qızıl medaldır. Eyni zamanda Olimpiya idman növləri üzrə bizim 4 dünya çempionumuz olub. Bu da çox böyük göstəricidir, deyən dövlətimizin başçısı, Azərbaycanın idman dövləti olduğunu, idmanın dayanıqlı inkişafı üçün çox böyük işlərin görüldüyünü qeyd etdi. Azərbaycanda mütəmadi qaydada beynəlxalq yarışlar keçirildiyini, gənclərin idmana böyük maraq göstərdiyini, idmanla məşğul olmaq üçün yeni imkanların olduğunu söyləyən Prezident İlham Əliyev, regionlarda 40 Olimpiya mərkəzinin fəaliyyət göstərdiyini, 5 mərkəzin tikilməkdə olduğunu, 5 mərkəzin isə tikintisinin nəzərdə tutulduğunu diqqətə çatdırdı. Bakıda da böyük idman qurğuları tikilir. Hazırda 65 minlik Olimpiya stadionu, böyük su idman növləri sarayı, gimnastika, stend atıcılığı mərkəzi tikilir. 2014-cü ildə biz Avropa oyunlarına hazırlıqla bağlı daha da böyük adımlar atacağıq. Çünki gələn il oyunlara hazırlıq üçün həlledici il olacaq, deyən dövlətimizin başçısı, birinci Avropa oyunlarının ölkəmizdə keçirilməsini ölkəmizin idman həyatında mühüm hadisə kimi səciyyələndirdi. Prezident İlham Əliyev bildirdi ki, bunun üçün Bakıda hər tərəfli hazırlıq aparılır. Dövlətimizin başçısı oyunlarla bağlı təşkilat komitəsinin fəaliyyətini də yüksək qiymətləndirdi. Gələn il oyunlara hazırlıq üçün həlledici il olacaqdır. Və ondan 2 il sonra, 2017-ci ildə İslam həmrəyliyi oyunları Azərbaycanda keçiriləcəkdir. Və Azərbaycan yeganə ölkə olacaq ki, həm Avropa, həm İslam həmrəyliyi oyunları Azərbaycanda keçiriləcəkdir. Və əminəm ki, bu oyunlar həm Avropanı, həm İslam aləmini bir-birinə daha da yaxın edəcək. Biz bu məsuliyyəti öz üzərimizə götürmüşük. Dünyanı
birləşdirən, qitələri birləşdirən, xalqları, sivilizasiyaları birləşdirən ölkələrdən biri də Azərbaycandır. Prezident İlham Əliyev bütün idmançıları və Azərbaycan xalqını qarşıdan gələn dünya Azərbaycanlılarının həmrəylik günü və yeni il münasibəti ilə təbrik etdiyi yeni uğurlar arzuladı. Sonra Milli Olimpiya Komitəsinin baş katibi Ağacan Əbiyev idmançılar adından göstərilən qayğıya görə dövlətimizin başçısına təşəkkürünü bildirdi. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev bugünün ölkəmizin tarixində əlamətdar gün olduğunu, Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycanda yeni həm idman, həm turizm növünün formalaşdığını bildirdi. Sonra Prezident İlham Əliyev Dünya Avropa Çempionatları və digər mötəbər beynəlxalq yarışlarda uğur qazanan idmançılar və idman mütəxəssislərinə yeni mənzillərin orderlərini təqdim etdi. Sərbəst güləş üzrə məşqçi Elçin Zeynalov idmançılar adından Prezident İlham Əliyevə idmançılara hər tərəfli qayğıya görə minnətdarlığını bildirdi. Sonra dövlətimizin başçısı tərqlənən idmançıların bir qrupuna Milli Olimpiya Komitəsinin fəxri fərmanlarını təqdim etdi. Milli Olimpiya Komitəsinin İcraiyyə Komitəsinin üzvü, Miniatür Kitab Mərkəzinin təsisçisi və rəhbəri, əməkdar incəsənət xadimi Zərifə Salahova Prezident İlham Əliyevə və xanımı Mehriban Əliyevaya xatirə hədiyyələri təqdim etdi və onlara fəaliyyətlərində uğurlar arzuladı. Daha sonra Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva yeni tikilən 5 ulduzlu Şahdağ otelində yaradılan şəraitlə tanış oldular. Məlumat verildi ki, bu otel yüksək səviyyəli dəbdəbəni, qonaqpərvərliyin ən üst səviyyəsini əməkdaşlarının səmiyyəti ilə qonaqlarına təqdim edən gözəl istirahət məkanıdır. Burada təklif olunan müasir interyer və premium xidmətlər, xoş əhval yaradan otaqlar qonaqlarda unudulmaz təəssürat yaradacaq. Prezident İlham Əliyevin diqqətinə çatdırıldı ki, 173 otağın olduğu otel nömrələri 5 kateqoriyaya bölünür. Superior, Deluxe, Junior Suite, Suite və yüksək səviyyəli qonaqlar üçün nəzərdə tutulan nömrələr. Bar və kafelərdə də yüksək xidmətlərin göstərilməsi üçün hər cür şərait yaradılıb. Ovdan Spa və Spa Bar Azərbaycanda olan və böyük spa mərkəzlərindən biridir. Bundan əlavə oteldə 5 üstü örtülü hovuz, zəruri avadanlıqla təchiz olunan idman zalı, uşaq bağçası, qızək avadanlıqlarının satıldığı alış-veriş mərkəzi fəaliyyət göstərir. 3 iclas otağında və 1 bolyumda müxtəlif tədbirlərin keçirilməsi üçün hər cür şərait yaradılıb. Onların hamısı ən son audio avadanlıqlarla təchiz olunub. Şahdağ qış-yay turizm kurortu qonaqlara il boyu sonsuz həyəcanlı idman və əyləncə növləri təklif edir. Uşaqdan böyüyə, təcrübəsizdən mütəxəssisə qədər hər kəs möhtəşəm təbiət gözəlliyinin mərkəzində, dağ havasının təravətində müxtəlif əyləncə növlərinin əhatəsində olmaq şansına sahibdir. Burada müxtəlif səviyyəli idmançılar və həvəskarlar üçün 19-dan çox xizəklə sürüşmə yamazları planlaşdırılıb. Buradakı xizək sürüşmə məktəbi müxtəlif kurslar təklif edir. Kompleksdə hər yaş kateqoriyasında olan insanlara müxtəlif yay əyləncələri də təklif ediləcək. Bölgəni yenidən kəşf etmək istəyənlər, macera axtarışında olanlar üçün rafting, paraşütlə tullanma, qayaya dırmanma, velosipedlə gəzinti, göldə üzgüçülük və başqa idman əyləncələri də gələcəkdə qonaqların istifadəsinə təqdim olunacaq. Bundan əlavə böyük golf sahəsinin, maraqlı akvaparkların və hovuzların da tikilməsi planlaşdırılıb. Dövlət başçısı və xanımı tikintisi başa çatmaq üzrə olan yeni 5 ulduzlu oteldə aparılan tikinti quraşdırma işləri ilə də tanış oldular. Bina xüsusi memarlıq üslubunda inşa olunub və burada aparılan tikinti quraşdırma işləri zamanı ilk növbədə qonaqların istirahətinin və rahatlığının təmin olunması diqqət mərkəzində saxlanılıb. Ümumi sahəsi 22 min kvadrat metrdən çox olan oteldə ümumilikdə 164 otaq olacaq. Onlardan 149-u standart nömrələrdir. 13-i suit nömrə, ikisi isə dupleks suitdir. Burada müxtəlif restoran, kafe və barlar fəaliyyət göstərəcək. 112, 65, 52 və 45 nəfərlik restoran və kafelərdə qonaqların qidalanması üçün hər cür şərait yaradılacaq. 130 nəfərlik konferans zalı da burada qurulur. Otelin biznes mərkəzi, müxtəlif trenajorların quraşdırıldığı idman zalı, 4 prosedur otağını özündə birləşdirən spa, hovuz və digər xidmətlər də daxildir. Binanın altında 77 avtomobil üçün dayanacaq da inşa olunub.